Hər kəsə salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən mimoza salatı hazırlayacağam. Bunun üçün istifadə edəcəyim ərzaqlar: 4 ədəd kartof, 4 ədəd yer kökü, 3 ədəd yumurta, 200 qram toyuğun döş əti, 50 qram Holland pendiri və zövqə görə qoz ləpəsi. Toyuğun döş ətini mikser vasitəsilə bu formaya salıram. Döş əti duzlu olduğuna görə salata duz əlavə etmirəm. İlk olaraq kartofu rəndələyirəm. Qaşıqla boş qabın hər tərəfinə yayıram. Daha sonra mayonezi üzərinə əlavə edib yayıram. Yumurtanı rəndələyirəm. Üzərinə mayonez əlavə edib yayıram. Daha sonra yer kökünü rəndələyirəm. Toyuğun döş ətini əlavə edirəm. Mayonez əlavə edirəm. Bu prosesi həmin qayda ilə bir qat daha təkrarlayıram. Üzəri üçün öncədən rəndələnmiş Holland pendirindən istifadə edirəm. Kənarları üçün xırda doğranmış qoz ləpəsindən istifadə edirəm. İzləyən hər kəsə təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanala dəstək ola bilərsiniz.